Adətən İslamda müqəddəs günlərdən sayılan Qurban Bayramı ərəfəsində Lənkəranda heyvanların satışı məntəqələrində canlanma müşahidə olunurdusa, bu il vəziyyət fərqlidir. Heyvan bazarına kifayət qədər qurbanlıqlar çıxarılsa da, satıcılar alıcılıq qabiliyyətinin zəif olduğunu bildirir. Xırdabuynuzlu heyvanların satışında ötən illə müqayisədə 30 manata qədər enmə müşahidə olunur. Lakin bu da satışa təsir etməyib. Keçən nisbətən alıcı var idi, indi alıcı zəifdir biraz. 10 kiloda məsələn 30 manat fərq var. 7 manata düşür ətin kiloyu. Bazarlarda 10 kiloqramlıq qurbanlıqların qiyməti 70 manatdan başlayır. Qiymətlər heyvanların çəkisinə görə dəyişir. 15 kilo heyvanın qiyməti harası 120 manat o dəyərində olur. 20 kilo 140 manat, 145 manat. Baytarıqdan keçib heyvanlar yoxlanılıb, tam sağlam heyvanlardır. Hazırda Lənkəranda xırda buynuzlu heyvanların satışı məntəqələrində həm yerli, həm də ətraf rayonlardan gətirilən qurbanlıqlar satılır. Satıcılar Qurban Bayramı günü alıcıların çoxalacağına ümid edir. Elnur Ələkbərov, Hicran Şükürov, Lənkəran.